bütün uçub gedir, hamısı uçub gedir. Pilləkənidir, qırşasıdır. Qırşıya zəng eliblər. Ki su damır. Yağışda su evə dolub deyir. Nə deyim vallahi mən? Bütün avariyadır. Bu evi avariyayla söküb təzə ev tikilməlidir. Bir neçə gün öncə paytaxtda eyvanı uçan binadayıq. Gördüyünüz kimi burada yerimək belə çətindir. Çünki pilləkənlər uçuq, sökük vəziyyətdədir. Hətta üzərində dayandığım pilləkən hər an ayağımın altından uça bilər. Sakinlər isə deyir ki, göydən yerə bir damcı yağış düşən kimi evlərin içinə dolur. Yəni, nəinki burada yaşamaq, hətta 5 dəqiqəlik binada olmaq belə təhlükəlidir. Yasamal rayonu Cəfər Cabbarlı 4 ünvanında eyvanı uçan binada bu dəfə təlafat olmasa da, mövcud vəziyyət növbəti faciəvi hadisələrin yaşana biləcəyi ehtimalını istisna etmir. Biz uca 17 ildir burada yaşayırıq. Çox bərpat vəziyyətdədir bina, çox qorxunç bir vəziyyətdədir. Bütün qurumlara müraciət eləmişik, amma heç bir nəticəsini görmürük. Kompensasiya ilə bağlı nəsə deyə bilər sizə? Bir dəfə elə bir söhbət oldu, 1-2-3 il bundan qabaq. Bütün qonşular yığılışdı, getdi. Amma razılaşmadığımıza görə, necə kompensasiyadan razılaşmadığımıza görə bu söhbət elə də qaldı. Heç kim nə gəlmədi ondan sonra, heç kim nə maraqlanmadı. Elə söhbət elə də bitdi. Təklifləri nə idi, niyə razılaşmadınız? Təklifləri belə idi ki, çox az miqdarda vəsait verirdilər. Onu da heç bir qonşu onunla razılaşmadı. Ona görə ki, o məbləğlə biz heç kim buradan tutub də kirayə ev tuta bilməzdik o qiymətə. Çağırdılar bir sözdən, axırda da bir söz çıxartdılar ki, gör burada kimsə çıxmırdı ya obyektlərin yiyələri. Ona görə bu binayı təmir olmayacaq. Sözü gedən binanın altında fəaliyyət göstərən qeyri-yaşayış obyekt sahibi ilə əlaqə saxladıq. Obyekt yiyələrinə də ümumiyyətlə dedilər ki, heç bir kompensasiya və heç nə ödənilməyəcək. Yəni, dövlət tərəfindən ayrılmayıb, obyekt sahiblərinə heç bir vəsait. Ona görə obyekt sahibləri də narazı oldu. Mədəni irsin qorunması, inkişafı və bərpası üzrə dövlət xidmətindən bildirildi ki, sözü gedən yerli əhəmiyyətli memarlıq abidəsinin təmir bərpa işlərinin aparılması ilə bağlı tədbirlər həyata keçirilir. Tarix və mədəniyyət abidələrinin qorunması haqqında Azərbaycan Respublikası qanununa əsasən yaşayış binaları olan tarixi abidələrdə təmir bərpa işləri mülkiyyətçi və ya balans saxlayıcı tərəfindən Mədəniyyət Nazirliyi yanında mədəniyyətin qorunması, inkişaf və bərpası üzrə dövlət xidməti ilə razılaşdırılmaqla həyata keçirilməlidir. Söz gedən memarlıq abidəsində də təmir bərpa işlərinin aparılmasına icazə verilməsi ilə bağlı Bakı Şəhəri İcra Hakimiyyətinin əsaslı tikinti və təmir MMC tərəfindən müraciət ünvanlanıb. Yasamal rayon icra hakimiyyətindən isə bildirildi ki, sakinlərin kirayə mənzilə köçürülməsi hazırda gündəlikdə deyil. Binanın təmiri ilə bağlı maliyyə vəsaiti ayrılmayıb. Qurum rəsmilərinin dediklərindən belə qənaətə gəlmək olar ki, hər an uçma təhlükəsi ilə üz-üzə qalan bina sakinlərinin aqibəti sual altındadır.